Xanımlar və bəylər, gəl, gəl, inşallah bir dənə gözəl həyət evi tapmışam sizlərə. Gözəl həyət evi, xanımlar və bəylər. Bax, həyətinə baş bir maşın rahat daxil olur. Kürsülü qoşadaşla tikilib. Bax, burada da yay mətbəxi, bisetka, otur qonaqları qarşıda, çay, çörəyi. Bir də keç oradan həyətini göstər, zəhmət olmaz. Opşu bir dənə darvaza zat, hər şey düşsün həyətdə. Kürsülü qoşadaşla tikilib, xanımlar və bəylər. 2, 3, 9 nömrəli məktəbə yaxın bir ərazidə, texnikuma yaxın bir ərazidə. Bax, dəhliz hissəsidir, belə güzgü dekor yığılıb, gördüyünüz kimi. Sağda yerləşir uşaq yataq otağı, təmirli, səliqəli bir gözəl həyət evimiz satılır. Sənəddə kupça, xanımlar və bəylər. Qiyməti sonda deyəcəm sizə. Burada yerləşir sanitar qovşağı, tam təmirli, geniş belə koridor hissəsi var. Burada isə bir dənə yeni mətbəxi var. Mətbəxin öz müstəqil pəncərəsi gördüyünüz kimi hazır təmirli həyət evimizdir. Burada da yerləşir digər yataq otağı. 4 otaq, xanımlar və bəylər. 4 otaq. Burada yerləşir digər yataq otaqlarımız, səliqəli təmirlidir. Keçək qonaq otağına tanış olaq. Start qiymət, xanımlar və bəylər, 87 min manatdır. Kupçalı 4 otaq. Texnikuma yaxın 2, 9, 3 nömrəli məktəblərə yaxın bir ərazidə. Kimlərə maraqlı, səhifədə nömrə var, əlaqə saxlaya bilərsiniz. Səhifəni takip eləməyi unutmayın. Sağ olun, var olun. Real alıcı olsa endirim də olunacaqdır.